Kürdəmirdə yük maşını yanacaq daşıyan maşınla toqquşub. Hadisə Bakı-Qazax magistral yolunun 177-ci kilometrliyində Kürdəmirin Ərşəri kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, sürücü 69 yaşlı Kürdəmir sakini Əvəz Nəsibov idarə etdiyi mişar daşı ilə Kürdəmir istiqamətində hərəkətdə olarkən, ona arxadan gələn 25 yaşlı Abşeron sakini Azər Həbibov idarə etdiyi yanacaqla dolu yük maşınına çırpılıb. Qəza nəticəsində yük maşını aşıb, mişar daşları yola tökülüb, yanacaq maşınında kabin hissəsi yararsız hala düşüb. Qəza zamanı sürücü Əziz Nəsibov ağır bədən xəsarətləri alaraq Kürdəmir rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Elvin Qudrətov, Rəşid Rəşidov, Dünya TV.